Salam əziz dostlar, video dərs saytının daimi ziyarətçiləri, xoş gördük sizləri. İnternetdə pul qazanma metodlarına həsr olunmuş növbəti video dərsliyimdə salamlayıram və bugünkü video dərsliyimizin əsas mövzusu məhz pul qazanma metodlarının birinə həsr olunacaq. Belə ki, bu metodlardan biri də məhz şəkildəki kodun, yəni kapçinin təyin olunmasına əsasən pulun qazanılmasıdır. Qeyd etmək istəyirəm ki, təklif etdiyim proyekt bugün Rusiyada daha məşhur olan proyektlərdən biridir və demək olar ki, bunun alternativleri internetdə olsa da bu proyektdə çatan yoxdur. Proyektdə pul qazanmaq üçün bir neçə metod təklif olunur və əsas metodlardan biri də məhz kapçinin müəyyən olunmasına əsasən, yəni şəkildəki kodun, rəqəmin müəyyən olunmasına əsasən pulun qazanılmasıdır. Proyekt haqqında onu məlumat vermək istəyirəm ki, proyekt gün ərzində 100 minə yaxın kapçı təklif edir istifadəçiyə müəyyən etməyi. Proyektin digər üstün cəhətlərindən biri də odur ki, proyektdə avtomatik olarak ödəniş sistemi qurulub, yəni sən tələb olunan məbləği topladıqdan sonra heç bir problem olmadan onu öz WebMoney kaşlıkova, yəni WebMoney hesabına göndərə bilirsən. Üçüncü, buradakı toplanan məbləğin konkret təyin olunmasıdır. Məsələn, bəzi proyektlərdə bu müəyyən bir neçə məbləğ təklif olunursa, bəzən dəyişirsə, burada 30 rubl göstərilib, yəni 30 rubl topladın, təmənnasız olarak sadəcə ödəniş düyməsini sıxırsan və beləliklə biz topladığımız məbləği özümüzün elektron hesabımıza köçürürük. Dördüncü əsas məsələlərdən biri ondan ibarətdir ki, bu proyekt pulun köçürülməsi zamanı heç bir əlavə komissiyonla haqq tutmur. Yəni 30 rublun 30-unu da tam olarak öz hesabına köçürə bilirsən. Və beşinci üstün cəhəti ondan ibarətdir ki, bu proyektin referalla işləmə prinsipi var. Yəni bu proyektdə əlavə referal cəlb eləmək üçün xüsusi link də təklif olunur. Gəlin ilk növbədə proyektdən qeydiyyatdan keçməni öyrənək. Bunun üçün proyektin sağında yaşıl düyməni görürsünüz, registrasiya düyməsini. Onun üzərindən mouse'un sol düyməsini bir dəfə sıxanda, beləliklə proyektin registrasiya deyilən bir səhifəsinə daxil oluruq. İlk növbədə onu qeyd etmək istəyirəm ki, qeydiyyat zamanı hansı sahələri biz doldurmalıyıq və nə yazmalıyıq. Birinci sahə email, yəni elektron poçt sahəsi sayılır, elektron ünvan sahəsi sayılır. Əgər sizin internetdə hansısa bir servisinizdə elektron poçt ünvanınız varsa və həmin ünvan hal-hazırda aktivdirsə, işləyirsə, tövsiyə olunur ki, həmin ünvanı ora əlavə edəsiniz. Mən nümunə üçün istənilən bir hesabımdakı, yəni elektron poçtumun ünvanını götürürəm və həmin ünvan surətini çıxardıb onu bu sahəyə əlavə edirəm. Parol sahəsində biz bu servizə daxil olmaq üçün kapçı fikirləşirik, yəni parol fikirləşirik, şifrə. Qeyd etmək istəyirəm ki, şifrə təyin olunan zaman siz hansısa bir proyektdə qeydiyyatdan keçdiyiniz şifrəni bura yazmağa məcbur deyilsiniz. Bu proyekt üçün xüsusi bir şifrə fikirləşin və bu şifrəni də məhz yaratdığınız mətn faylında, yəni bloknot faylında bura əlavə edin ki, yadınızdan çıxmasın. Bu birbaşa tövsiyədir, çünki müxtəlif proyektlərdə internetdə gün ərzində siz qeydiyyatdan keçirsiniz. Təbii ki, bu şifrələrin hər hansı biri yadda qalmaya bilər. Bu normaldır. Ona görə də belə bir mətn faili yaradın ki, qeydiyyatdan keçən zaman siz öz şifrənizi və lazım olan məlumatınızı ora daxil edə bilərsiniz. Mən servis üçün şifrə fikirləşirəm. Bu şifrə rəqəm və hərf kombinasiyasından ibarət ola bilər. Və aşağı hissədə paftarici parol, yəni yaddan çıxmamaq üçün həm özünün, həm də servizin əsas funksiyasının biridir. Bu, paftarici parol, yəni şifrənin təkrarı. Zaregistrivus düyməsi sıxılır və nəticədə biz məlumatın təsdiqlənməsini gözləyirik. Beləliklə, artıq proyektdən gördüyünüz kimi çox asanlıqla bir qeydiyyatdan keçdik. Hər ehtimala qarşı biz e-mail adresimizə, əgər məktub ünvanlanıbsa, ona baxırıq. Baxağın, görək Yandex poçtamıza məktub gəldi mi, yoxsa yox. Gördüyümüz kimi hələlik heç bir məktub gəlməyib. Bu proyektdən əlavə bir məktub hesab edirəm göndərilmir. Əgər olsa, etiraz yoxdur. Sadəcə baxın məktubda nə yazılır. Və əsas məsələlərdən biri burada verilən təlimatdır. Rusça yazılıb bu təlimat. Təbii ki, bu təlimatı çalışın, hansısa bir servizdə tərcümə eləyib başa düşəsiniz. Əgər bu sizdə alınmırsa, onda mən sizə çalışım bu məlumatı sizə bir-bir söyləyim. Deməli, ilk növbədə biz şəkildə yazılmış hər hansı bir mətnin hansı dildə yazılıb yazılmadığını təyin etməliyik. Bu iki dildə ola bilər, rus dili və yaxud da hansısa bir, yəni ingilis dili. İkinci şəkildəki kod ya
Rusça veriləcək ya ola bilər ki rəqəm rəqəm formasında verilsin və ilk növbədə onu qeyd edim ki, əgər bu şəkildəki hər hansı bir mətni siz səhv daxil edərsinizsə, bilərəkdən səhv daxil edərsinizsə, onda proyekt istər-istəməz sizin yəni istifadəçinizi bağlaya bilər. Və bu əsas şərt kimi burada verilir və bunun üçün sadəcə saqlasiya düyməsi sıxılır və atprovit düyməsi vurulur. Beləliklə biz proyektin əsas lisenziya razılığını əldə etdik və sadəcə bizə qalır bu proyektdə işləmək. Mən ilk növbədə proyektdə bəzi bölmələri sizə başa salmaq istəyirəm, işləməmişdən qabaq. Qeyd edim ki, burada papalnit balans var, yəni balansı artırmaq. Vuvesti sredstva var, yəni pulu çıxartmaq. Balansın özü göstərir, hal-hazırda 0 rubl və zablokirovana, yəni tutulub 0 rubl. Hələlik biz bu proyektdə heç bir məbləğ qazanmadığımız üçün bu balansımızdakı rəqəmlər təbii ki 0 göstərilir. Və pul qazanmaq üçün əsas düymə start düyməsidir. Mən ilk növbədə onu qeyd edim ki, azərbaycanlı istifadəçilərə qeyd etmək istəyirəm ki, əgər siz rus dilində daxil edə bilmirsinizsə hərfləri, yəni klaviatura vasitəsilə, onda Windows'un alternativ imkanlarından istifadə edə bilərsiniz. Bunun üçün sadəcə Windows düyməsi sıxılı vəziyyətdə U hərfi vurulur. Beləliklə, Windows'un xüsusi bir Specialnik vazmojnosti, yəni xüsusi imkanlar bölümü bizi salamlayır və burada vuklikit ekranlı klaviatura deyilən xüsusi bir bölmə var. Biz onu ekrana çağırırıq. Bu ekran klaviaturasıdır. Bunu mən ona görə qeyd edirəm ki, ola bilər hər hansı bir istifadəçi rusca məlumatı daxil edə bilməsin. Nəticədə həmin kodu, şəkildəki kodu təyin edə bilməsin. Biz dilimizi rusca dəyişirik, yəni rus interfeysinə çeviririk. Gördüyümüz kimi klaviaturamızdakı hərflər oldu rusca. Vuklikit zvuk veririk. Bu nə üçün lazımdır? Təbii ki, növbəti kapçı çıxan zaman səsin təyin olunması üçün, yəni səsin çıxması üçün. Və start düyməsini vururuq. Beləliklə, gördüyümüz kimi şəkildəki kodu daxil etmək üçün mən yuxarıya qaldırıram klaviaturanı sadəcə sizə göstərmək üçün. Şəkildəki kodu daxil etmək üçün bizə hərflərin daxil olunması lazımdır. Bu sözü yazmalıyıq, Niva sözünü. Və sadəcə enter düyməsi və yaxud da atprovit düyməsi sıxılır. Beləliklə biz kodu təyin elədik və növbəti bir kod çıxdı. Əgər bu kod ingiliscə yazılıbsa, onda klaviaturadakı dilləri dəyişə bilərsiniz, yəni ingilis dilinə keçə bilərsiniz. Əgər bu kodu siz təyin edə bilmirsinizsə, onda nimagu razabrat düyməsini sıxmaqla siz həmin kodu yazmaya da bilərsiniz. Bu nöqsan sayılmır. Sadəcə vurursan nimagu razabrat, yəni mən kodu təyin eləyə bilmirəm. Əgər kodu təyin eləmək, yəni şəkildəki mətni təyin eləmək ixtiyarınızdadırsa, onda kursor qoyulur və həmin söz bura daxil olunur. Enter düyməsi sıxılır və növbəti sözün daxil olunmasını gözləyirik. Və beləliklə çox rahatlıqla klaviaturadakı hərfləri vurmaqla biz balansımızı bir neçə qəpik artırırıq. Və gördüyümüz kimi mətnlə yanaşı burada rəqəmlər də verilə bilər. Rəqəmlər də klaviatura vasitəsilə daxil edə bilərsiniz. Rəqəm klaviatura vasitəsilə atrayt düyməsini sıxa bilərsiniz. Əgər diqqət etdinizsə, hər bir deməli kodun təyini zamanı müəyyən bir yaşıl xəttin sola doğru hərəkətini görürsünüz. Bu onu göstərir ki, həmin xətt əgər bitərsə, yəni bu yaşıl zolaq bitərsə, bu o deməkdir ki, biz həmin kodun daxil olunmasından imtina edirik və kompüterin özü düşür gözləmə rejiminə. Və burada yazılır: "Vaş account был приключен в спящий режим. Нажмите старт для продолжения работы." Nə deməkdir? Sizin istifadəçiniz yuxu rejiminə keçirildi, yəni servisin özü avtomatik müəyyən etdi ki, sən kapçını daxil etməyə gecişirsən və yaxud da hansısa bir səbəbdən indi kompüter arxasında, yəni klaviatura arxasında deyilsən, özü avtomatik olaraq işi dayandırır və sənin start, yəni başla düyməsini sıxmağını gözləyir. Yəni çox rahat bir məsələdir. Qeyd etdiyim kimi bayaq biz bir neçə kapçı daxil eləmişik və bilmək istəyirik ki, balansımız artdı, artmadı. Bunun üçün biz istənilən bölməyə, məsələn deyək ki, profil bölməsinə keçməklə gördüyümüz kimi balansımızdakı rəqəm dəyişildi və artıq 4 qəpik balansımızda var. Beləliklə biz pul qazanmaq üçün növbəti bir addımı gördük, amma məsələ bundan ibarətdir. Deməli, proyekt günü gündən dəyişir və inkişaf eləyir. Qeyd etmək istəyirəm ki, proyektdə tək bu üsulla pul qazanmaq, demək olar ki, pul qazanmaq belə deyək, bu variantlardan biridir. Digər üsullar da var. Məsəl üçün, əgər axır vaxtlar proyektdə baş vermiş dəyişikliklərdən biri də bundan ibarətdir ki, belə bir şəkil də təklif oluna bilər və həmin şəkildəki belə deyək, ünvanları siz dəqiq yazmaqla
daha böyük məbləğə sahib ola bilərsiniz. Təbii ki, o qarşınıza çıxdıqca bu məsələni siz özünüz araşdıra biləcəksiniz. Mən əsas məsələlərdən birinə keçim. Yəni, proyektdə pul çıxartmaq üçün nələr tələb olunur, biz o məsələyə baxaq. Profil bölməsinə daxil oluram və bu profil bölməsində biz nəyi dəyişə bilərik? Birinci, əgər istifadəçimiz üçün bu parol yaramırsa, yəni bu servizə qeydiyyatdan keçən zaman siz şifrənizi belə deyək, dəyişmək istəyirsinizsə, o zaman smena parol düyməsi var. Bunun vasitəsilə biz həmin şifrəmizi dəyişə bilərik və Partnyorski proqramma deyilən xüsusi bir bölmə var. Burada onun üzərinə sol düyməni bir dəfə sıxdıqda biz bizim üçün nəzərdə tutulmuş xüsusi bir, yəni partnyorların cəlbi üçün, referalların cəlbi üçün nəzərdə tutulmuş xüsusi bir linki görürük. Həmin linki kopyalayırıq. Bu link bizə lazım olacaq və yaratdığımız mətn faylında biz onu yerləşdirdik. Ki bunu digər servislərdə, sosial şəbəkələrdə, reklam saytlarında bunu nümayiş elətdirməklə bu proyektə əlavə referal cəlb etmək və onun vasitəsilə də müəyyən məbləğ qazanmaq. İstoriya platici, yəni ödəniş, belə deyək, tarixçəsi bölümündə proyektin sizə ödədiyi məbləğlərin, belə deyək də, özü əks olunur. Mən klaviaturu hələlik bükürəm. Təbii ki, bu yeni yaradılmış istifadəçi olduğu üçün burada heç bir ödəniş cədvəli yoxdur. Çünki biz hələ təzə başlamışıq proyektdə. Requisit bölümündə, yəni xüsusi bu bölümdə biz bəzi rekvizit, yəni bəzi məlumatlarımızı, adımızı, soyadımızı, ata adımızı və telefon nömrəmizi daxil edə bilərik. Düzdür, bu elə də vacib olmasa da, amma sonraki mərhələdə ola bilsin ki, tələb olunsun, onu yaza bilərsən. Və təbii ki, burada iki cür seçim var. Fiziki lisso, yəni fiziki şəxs və yuridiki lisso, yəni hüquqi şəxs. Təbii ki, biz heç bir firmamız olmadığı üçün biz fiziki şəxs seçə bilərik. Amma müəyyən bir məsələyə sahibsə, təbii ki, yuridiki lisso deyilə seçilə bilər. Proyektdə daha başqa üsulla da pul qazanma mümkündür. Əgər siz API və Master-a deyilən xüsusi bölmə keçdikdən sonra, burada proyekt özü imkan verir ki, həmin proyektdə 1000 dənə kapçı yollamaqla, təbii ki, qoyulmuş məbləği, yəni 14 rublu götürəsən. Bu, əgər siz kapçı düzəltmək imkanına və bacarına maliksinizsə, onda bu servizdən, bu imkanlardan istifadə edə bilərsiniz. Təbii ki, yeni başlayan istifadəçi üçün maraqlı cəhət naçni zarabatvas, yəni pul qazanmaq metodu olacaq və bu işin bir üstün cəhətində mən sizə qeyd etmək istəyirəm, xüsusilə qeyd etmək istəyirəm. Əgər siz rus dilində klaviaturada yazmağı öyrənmək istəyirsinizsə, onda bu cür proyekt sizin üçün çox əla bir proyekt sayıla bilər. Bu proyektin üstün cəhəti həm rus dilinin öyrədilməsi, həm belə deyək, mausla işləmə vərdişi zəif olan istifadəçilər üçün də bu daha önəmli bir belə deyək, servis sayıla bilər. Həmçinin daxil etdiyim məbləğ, yəni koda görə müəyyən bir məbləğin qazanılması. Deməli, burada həm öyrədici bir oyun kimi bunu nəzərə alın, həm də ki, bunu pul qazanma metodu kimi nəzərə alın. Bayaq biz fikir verdik, servizimizə, e-mail adresimizə məktub gəlməmişdi, amma bir neçə dəqiqədən sonra artıq görürük ki, e-mailimizə məktub gəlib və robot.rukapçı.com tərəfindən məktub gəlib və təbii ki, həmin məktubda qeydiyyatdan, mən bu məktubu təbii ki, açacağım, bu həmin məktubda qeydiyyatdan keçdiyimiz zaman göstərilmiş, belə deyək, login və şifrə burada verilir. Yəni, bu qeydiyyatdan keçən zaman şifrə verilir və burada yazılıb, ştob zavirşid registrasi prinsizi pasılki. Yəni, qeydiyyat prosesini tamamlamaq üçün bu keçiddən istifadə edək ki, avtomatik olaraq biz qeydiyyat prosesimizi tamamlasın. Beləliklə, proses tamamlandı və yenə də pul qazanma metodunu mən göstərirəm. Bir də istifadəçilərimizə naçni zarabat bölməsi seçilir. Bu klikçi zvuk vurulur, klaviaturamızı aktivləşdiririk, rus dilinə keçirik və start düyməsi sıxılır. Beləliklə, çıxan hansısa bir sözü biz bu sahəyə daxil edirik. Məsələn, burada söz çıxdı. Ola bilər ki, bu söz olmasın, hansısa bir hərflər toplusu olsun və bunu daxil edirik. Nəzərə alın ki, sözü düzgün daxil eləmək lazımdır. Servis bir neçə dəfə istifadəçiyə imkan verir ki, sözü səhv yazsın. Ola bilər ki, bu səhv mexaniki ola bilər. Yəni, ola bilər ki, sözü bilirsən, amma tələsi yazmışsan, hansısa bir hərfi düz yazmamışsan. Amma əgər bu səhvlər, belə deyək, ard-arda olarsa, təbii ki, onda proyekt bunu bağışlamayacaq və hesabı ola bilsin ki, bağlasın. Məsələn, burada ingiliscə, deyək ki, bir mətn çevrildi. Məsələn, biz dili dəyişdik və
İngiliscə onu yazdıq. Enter düyməsini sıxmaqla da prosesi həyata keçirmək olar. Gördüyünüz kimi çox maraqlı bir belə deyək kodlar çıxır. Ola bilər rəqəm olsun, ola bilər hərf olsun. Fərq eləmir. Məsələn dil dəyişildi, dili dəyişirik rus dilinə. Və bu həmin sözü yazırıq. Onu da deyim ki, klaviaturdan dili dəyişmək üçün shift alt düyməsindən istifadə oluna bilər. Və sözü yazırıq. Gördüyümüz kimi elə bir çətin bir addım deyil. Və bunu adi istifadəçi bacara bilər. Ola bilsin ki, rəqəmlər bu şəkildə görsənsin. Diqqət edin. Məsələn. Onu da qeyd edim ki, belə kartçılara siz hər hansı bir servisdə qeydiyyatdan keçən zamanda rastlaşırsınız. Bu sizə müəyyən bir vərdiş yarada bilər. Məsələn, xüsusən Mail.ru-da qeydiyyatdan keçən zaman belə prosesin şahidi olursunuz. Biz dili dəyişirik və bunu yazırıq. Onu da deyim ki, hər bir yazılan hərf, belə deyək, caps lock rejimi sıxılmışdır. Hər bir yazılan hərfə görə artıq o yaşıl zolaq qabağa düşür. Yəni, bizə imkan verir ki, belə deyək, hərfləri rahatçılıqla daxil edə bilək. Əgər hərf böyük yazılırsa, böyük yazmaq lazımdır burada. Bu kapçı düzgün daxilini və atıra düyməsini sıxdıq. Təbii ki, avtomatik dilimizi də dəyişə bilirik buradan. Məsələn, rule sözünü yazılıb. Mən bu prosesi ona görə bu formada göstərirəm ki, yəni hər bir istifadəçiyə, xüsusən Azərbaycanlı istifadəçilərə, bu aydın olsun ki, proses çətin bir proses deyil, sadəcə müəyyən şəkildəki rəqəmi və ya kodu daxil edirsən və bununla da məsələ qutarır. Belə şey, ola bilsin ki, bax, belə bir şəkildə kod çıxsın və sual qoyulsun. Burada artıq sözü tapmaq lazım. Məsələn, burada sözdə ş və sual qoyulub t, k, a. Məsələn, şutka sözü ola bilər. Və caps lock düyməsini daxil edirik, şutka sözünü yazırıq və enter düyməsini sıxdıq. Və deyək ki, bu sözü, bax, belə bir şəkil, maraqlı bir ifadə veriblər, şəkil veriblər. Oradakı f, s, 5 rəqəmini yazdıq və e hərfini vurduq. Enter düyməsini sıxdıq. Gördüyümüz kimi, kapçilərimiz cürbəcür formada təklif olunur. Yəni, istifadəçidən bir qədər çevikliyi tələb olunur bunu bəzən yazan zaman. İlk vaxtlar sizə çətinliyi yaranacaq, amma sonraki bir mərhələdə inandırım sizə ki, o qədər vərdiş alacaqsınız ki, daha rahat burada istifadə edəcəksiniz. Təbii ki, bunu biz klaviatura vasitəsilə də daxil edə bilərdik. Sadəcə, virtual klaviaturanı sizə ekrana çağırıb göstərdim ki, bu prosesin əyani şahidi özünüz olasınız. Beləliklə, biz istənilən vaxtda proyekti stop verə bilərik, hansısa bir işimiz var. Gördüyümüz kimi 18 dənə kapçı daxil elədik və 18 qəpik qazandıq. Təbii ki, növbəti hansısa bir bölmə keçən zaman avtomatik bu qazandığımız balansımıza əlavə olunur və beləliklə bir neçə dəqiqənin içərisində biz 22 qəpik qazandıq. Proyektdən çıxmaq üçün vıxıt düyməsi çıxılır, beləliklə biz proyektdəki işimizi tamamlayırıq. Əziz dostlar, bu proyektlərdən də qeydiyyatdan keçməyə çalışın və ən azı birinci müəyyən bir funksiyada dili öyrənmək üçün nəzərdə tutulub bu servis. Həmçinin dillə öyrənməklə yanaşı siz müəyyən bir məbləği də öz balansınıza əlavə edib artıracaqsınız. Növbəti dərslərimdə mən pulun buradan çıxardılmasının real üsulunu, metodunu göstərəcəm. Ona görə də bizi izləməyə davam edin. Servisimizə üzv olun və videonun aşağı hissəsindəki linkdən istifadə edərək servisdən, yəni Rucapçı servisindən qeydiyyatdan keçməyə çalışın. Sağ olun.